Salam değerli izleyiciler, zähmet olmasa videonu beğenip kanala abone olun. Reylerde Xankendi Azerbaycandır yazın. Son dəqiqə Naxçıvanda əsker avtomattan açılmış ateş nəticəsində həlak olub. Oktyabrın 24-ü saat 11 radələrində Azərbaycan ordusunun hərbi qulluqçusu əsker 1999-cu il təvəllüdlü Kazımov Mayal Ramiq oğlu ona təhkim edilmiş avtomat silahdan açılmış ateş nəticəsində həlak olub. Faktla bağlı Naxçıvan Mır Hərbi Prokurorluğunda araşdırma aparılır. Özünü asan əsker Murad Şahbazov Kəlbəcərdə xidmət edirdi. Bunu unikalı açıqlamasında Cəlilabad rayon Günəşli kənd icra nümayəndəsi Eldəniz Cəfərov deyib. O bildirib ki, hadisə ötən gün günorta saatlarında baş verib. Murad Şahbazov bir neçə gün əvvəl kör bağırsağından əməliyyat olunmuşdu. Buna görə də onu evə buraxmışdılar. Uzun müddət kənddə qalmalı idi. Başqa hər hansı problemi yox idi. İntiharın səbəbi hələlik məlum deyil. Ailəsi də bu barədə heç nə bilmir. Yəqin ki, məsələ ilə prokurorluq orqanları məşğul olacaq. Baş prokurorluğun mətbuat xidmətindən bildirilib ki, 2003-cü il təvəllüdlü əsker Murad Şahbazovun oktyabrın 23-də yaşadığı Cəlilabad rayonu Günəşli kəndində özünü asaraq intihar etməsi faktı ilə bağlı Cəlilabad rayon prokurorluğunda araşdırma aparılır. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.